Beynəlxalq Əlillər Günü ilə əlaqədar hamı üçün layiqli iş, heç kim kənarda qalmasın mövzusunda konfrans keçirilib. Fiziki məhdudiyyətli şəxslər üçün bərabər məşğulluq imkanlarının və işə götürən təşkilatlarda onlar üçün inklüziv iş mühitinin yaradılmasını təşviq edən tədbirdə müxtəlif qurumların, o cümlədən dövlət və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. Beynəlxalq Əlillər Günü ilə əlaqədar təşkil edilən konfransda layihə çərçivəsində görülən işlərdən və əlilliyi olan şəxslərin məşğulluğunun təminatı məqsədi ilə icra olunan proqramlardan danışıldı. Bu sahədə mövcud problemlər və həll yolları müzakirə edildi. Əlillərin işlə təmin olunması, iş yerlərində inklüzivliyin təmin olunması istiqamətində işlər həyata keçirilir. Bildiyiniz kimi, əlillərin əsas kvota üzrə iş yeri ilə təmin olunması tədbiri Dövlət Məşğulluq Agentliyi tərəfindən həyata keçirilir. Bu, yerli əlaqələndirmə komitələri, yerli icra hakimiyyətli orqanların birlikdə həyata keçirilən yerli əlaqələndirmə komitələri tərəfindən və orada ərazi məşğulluq proqramları hazırlanaraq həmin ərazi məşğulluq proqramı çərçivəsində əlillərin kvota üzrə iş yerləri üzrə təmin olunması həyata keçirilir. Əlilliyi olan şəxslərin məşğulluğunun qanunvericilik təminatları və hüquqları, BMT-nin Azərbaycanda olan nümayəndəliyinin əlillik sahəsindəki layihələri, bu kateqoriyadan olanların məşğulluğunun təminatında sahibkarların rolu müzakirə edildi. Əlilliyi olan şəxslərin özünün cəmiyyətə, inklüziv cəmiyyətə qovuşması üçün, inklüziv cəmiyyətə onların dəstək verilməsi üçün müxtəlif forma və metodlar vardır. Bildiyimiz kimi Azərbaycan Respublikası 2009-cu ildə Birləşmiş Millətlər Təşkilatının əlilliyi olan şəxslərin hüquqları haqqında konvensiyasını ratifikasiya etmişdir və bu konvensiya istiqamətində də müxtəlif milli qanunvericili aktlar konvensiyaya uyğunlaşdırılmışdır. Qeyd olundu ki, fiziki məhdudiyyətli şəxslər üçün məşğulluq və özlü məşğulluq imkanlarının yaradılması aktiv məşğulluq tədbirlərinin əsas istiqamətlərindən biridir. Bu sahədə aparılan işlərin davamı kimi bu ilin 9 ay ərzində 2646 nəfər əlilliyi olan şəxs işlə təmin olunub. Özlü məşğulluq proqramının və ödənişli ictimai işlər proqramının icrasında da əlilliyi olan şəxslərə üstünlük verilir. Həmin proqramlara cəlb edilənlərin bir hissəsi də əlilliyi olan şəxslərdir. Proqram üzrə 1200-ə yaxın şəxs üçün kiçik təsərrüfatların yaradılması işləri aparılır. Tədbir çərçivəsində fiziki məhdudiyyətləri şəxslərin əl işlərindən ibarət sərgidə keçirilib. Fidan Babayeva, Allahverdi Məmmədov, Könül Məmmədova xəbərlər.